sına start verilib. Qullar, tülü talalar, acılıq binə qaysay avtomobil yolu istismar müddəti bitdiyi üçün xüsusən payız-qış mövsümündə vətəndaşların bu yolla hərəkətində müəyyən çətinliklər yaranırdı. Yol iki hərəkətli zolaqlı olmaqla 4-cü texniki dərəcəyə uyğun yenidən qurulur. Hərəkət hissəsinin eni 6 metr, çiyinlərin eni 2 metr olmaqla ümumi eni 10 metr təşkil edir. Yol boyu deformasiyaya uğramış hissələr bərpa olunur, yeni yol əsasının inşası işlər aparılır. Mövcud su ötürücü borular işlək vəziyyətdə salınır. Bir çox yerdə müxtəlif diametrlərə malik yeni su ötürücü boru quraşdırılıb və bir dörd bucaqlı su keçidi inşa edilib. Yolun təqribən 230 min kvadrat metr sahəsi asfalt beton qarışığı ilə inşa ediləcək. Tikinti işləri tam olaraq yekunlaşdıqdan sonra hərəkətin normal təşkili üçün yol nişanları və məlumat verici lövhələr quraşdırılacaq. Yolun üfüqi nişanlama xətlərinin çəkilişi işləri aparılacaq. Qullar, tülü talalar, acılıq binə qaysa avtomobil yolunun yenidən qurulmasından məqsəd yol boyu 7 yaşayış məntəqəsində yaşayan 30 min əhalinin istər rayon mərkəzində, istərsə də Yevlax, Zaqatara, Gürcüstan ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxışını təmin etmək, yük və sərnişin daşınmasını asanlaşdırmaqla kənd təsərrüfatının inkişafına təkan verməkdir. Bütün işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi rəhbərliyinin birbaşa nəzarəti altında aparılır. Əraziyə lazımı sayda canlı qüvvə və texnika cəlb edilib. İşlərin bu il ərzində yekunlaşdırılacaq.